Əziz dostlar, davam edirik. Bayaqdan bəri anons eləmişik ki, iş axtararkən vaxtınızı necə idarə eləməlisiniz? Bax, bu çox vacib məsələdir. Bu barədə bizə karyera mütəxəssisi Orxan bəy Mahmudov məlumat verəcək. Xoş gəlmişsiniz Orxan bəy. Sabahınız xeyir olsun. Sabahınız xeyir. Necəsiniz? Minnətdarım sizə. Necəsiniz? Sağ olun. Yaxşı olasınız. Orxan bəy, ümumiyyətlə biz karyera haqqında gəlin ondan başlayaq söhbətə ki, nə vaxtdan, hansı yaşdan düşünməyə başlamalıyıq? Tamam. Birinci gəlin baxaq karyera nədir? Bir tərif verməyə çalışaq. Kariyera bizim əməyimizi ifadəsidir. Yəni, strateji bir ifadəsidir. Və bu, bir təbii bir proses deyil. Sosial orqanizmdə bir kognitiv bir prosesdir. Yəni, bir sosial sistemimizdir bizim. Bu baxımdan bizim artıq yeni yetmə bir dönəmindən, abituriyent dönəmindən artıq bizim düzgün ixtisas seçimimiz başlamalıdır və kariyera dönəmi düşüncələrimiz o zaman başlayır. Ancaq kariyera quruculuğuna universitetə daxil olduğumuz ilk gündən başlamış olur. Çünki artıq biz ilk gündən quruculuğuna. Bəli. Düşünməyə isə düşünmək üçün bəli, o dönəmdən artıq çünki ixtisas seçimi məsələsi var deyə. Seçimlərimizi eləyirik. Bəli, bəli, o baxımdan. Və təbii ki, burada artıq bizim kariyeranı dəstəkləyən əsas məsələ bizim düşüncə tərzlərimizdir. Quruculuq məsələsi isə tələbə olduğumuz ilk gündən başlamış olur. Sürət dövründə gec deyil tələbə olduğumuz dövrdə kariyera quruculuğuna başlamaq. Çünki o qədər hər şey sürətli şəkildə inkişaf edir ki, dünya elə mobilləşib ki. Əslində, kariyera qlobal bir anlaşılır. Mən ölkənin reallığı baxımdan o şəkildə nəzərə alıb qeyd edirəm ki, ilk gündən başlayanda daha doğru olur. Bizdə, məsəl üçün, tələbələr arasında yanlış belə bir yanaşma var ki, sanki üniversitə bitirəndən sonra, məzun olduqdan sonra başlayacaq, şey başlayan sonra, amma öncədən başlaması lazımdır. Çünki artıq onlar rəqabət daxil olmuş olurlar. Rəqabətə daxil olurlar və artıq bu mühit formalaşır necə deyərlər. Kariyera qurmaq bir tərəfdən baxanda asan, bir digər tərəfdən çətin. İndi hər halda çalışacaq ki, sizlə bərabər bu məsələləri aydınlığa gətirib. Biz dedik ki, iş axtararkən işi necə idarə etmək, vaxtı necə idarə etməliyik? Ümumiyyətlə, vaxtın idarə olunması bu kimin üçünsə asan, kimin üçünsə çətin görünə bilər. Amma asan iş deyil, deyəsən. Dərinliyinə varanda necədir? Nəyə diqqət eləmək lazımdır? Hansı nüanslar var ki, mütləq şəkildə bilməliyik? Gəlin, baxaq ki, iş axtarma prosesində ən çox çətinliyi yaşayır gənclər, yəni məzun olan şəxslər yaşayırlar bu problemləri. Burada bizim bilməli olduğumuz, amma çox zaman pərakəndə şəkildə bildiyimiz bir reallıqlar var ki, mən onu sistemli bir şəkildə öncə bunu söyləyək, sonra digər məsələləri keçək ki, iş axtarma prosesinə daxil olan bir şəxs əsas bir neçə məqam var ki, ana məqam var ki, diqqət eləməlidir. Birinci əsas məsələ, kariyeranın mahiyyətini, fəlsəfəsini anlamalıdır. Biz ilk öncə bir qısaca bir tərif verməyə çalışdıq. Bu, çox önəmli bir məsələdir. Çünki onun mahiyyətini anlamadan, onun yaşam tərzi olduğunu, düşüncə tərzi olduğunu anlamadan biz heç zaman uğurlu ola bilmərik, ümumiyyətlə, iş həyatında. Yəni, mən niyə iş axtarıram sualına cavab vermək, eləmi? Təbii ki, bu əsas məsələ bizim strukturumuzu dəstəkləməlidir. Çünki bu bir həyat tərzidir. İkinci məsələ insan kapitalını bilmək lazımdır. Yəni, bu biraz qəribə səslənir, amma bu bir sfera daxil olursa, mütləq bunu bilməyimiz lazımdır. Üçüncü isə əmək bazarını. Yəni, əmək bazarı tələb və təklifin qarşılaşdığı bir yerdir. Araşdırmaq lazım, bilmək lazım. Düzdür, kariyera yalnız hansısa şirkətə bağlı olmamalıdır. Bu, bizim potensialın performansı keçididir. Çünki kariyera yalnız performansdır. Sadəcə, şirkətlər bizim performansımızı ifadə etmək üçün ən ideal mexanizmdir. Ona görə biz daha çox şirkətlərdən danışırıq. Xüsusən də kiçik və orta sahibkarlıqdan ki, biz ilk olaraq məzunlar üçün biz də tövsiyə edirik ki, ilk başlayırlarsa əmək fəaliyyətinə, o tipli şirkətlərdə başlamaqları daha yaxşıdır ki, yeni sistemi olan və ya yeni sistem qurulan şirkətlər, çünki daha yaxşı təcrübəli olurlar, bir meydan olur bu baxımdan yəni. Bu bir əsas məsələmiz. Digər məsələlər isə budur ki, iş axtararkən biz buna bir klassik yanaşa bilərik. Misal üçün, deyək ki, bununla bağlı vakansiya saytları var və ya CV, müsahibə ən çox deyilən məsələlər. Mən biraz məsələyə fərqli yönləndə baxardım, yəni müşahidə elədiyim tendensiya təcrübəmizdən. Buradakı əsas məsələ odur ki, birinci növbədə mən tövsiyə edirəm, elə tələbəlikdən biz danışdıq, sosial şəbəkə profillərinə diqqət etsinlər ilk öncə. Yəni, xüsusən də Facebook və LinkedIn burada xüsusilə rol oynuyor. İkinci məqam odur ki... İş axtaran özünün Facebook profilində, əmə? Ümumiyyətlə, öncədən. Siz bunu o nöqtəyi nəzərdən deyirsiniz ki, yəni müasir işə götürənlər həm də insanın Facebook və sosial ümumilikdə media profillərinə baxırlar. Bəli, artıq əməkdaş brendingi deyilən bir anlayış formalaşır. Siz bunu deyəndə mən çox
üzr istəyirəm. Bir film var, Jennifer Lopez'in başrolda çəkildiyi bir filmdir. İşə girmək üçün müraciət edir və onun üçün yalancı bir Facebook profili hazırlayırlar ki, xarici dilləri bilir, filan universiteti bitirib. O qədər doğru hazırlanır ki, o Facebook profili, o işi əldə edir. Yəni, çox önəmlidir bu məsələ. Bəli, burada əsas məsələ odur ki, biz fəaliyyətimizi təbliğ edirik. Yəni, bu davamlı olan bir prosesdir, bu qısa müddətli bir proses olmamalıdır. Əks elətdirməli, göstərməli, xüsusən də LinkedIn burada ən ideal bir platformadır. İkinci məqam olar ki, burada şəbəkələşmə, amma düzgün şəbəkələşmə. Yəni, lazım olan vaxtı, lazım olan yerdə olmaq. Burada həm şəbəkələşmədə, burada sosial şəbəkələr də rol oynayır. Artıq virtual tanışlıqlar və digər tərəfdən isə real tanışlıqlar. Düzgün tədbirlər ola bilər, təlimlər ola bilər. Təbii ki, fəaliyyət istiqamətinə uyğun, hədəfinə uyğun olaraq. Bir növbəti məsələ isə onu deyə bilərik ki, əsas məsələ o, biz özünü dək prosesdə deyə bilərik buna. Bir də şirkətləri düzgün araşdırmaq. Məsəl üçün, hansı siz daxil olurlar ki, şirkətə və bir müddət sonra çıxırlar. Çünki ilk vaxtlar bu artıq uğursuz isə bunlar. Heç olmasa bir, ən azından biz ilk daxil olduğumuz şirkətlərdə, yəni peşəkar əmək fəaliyyətində bir neçə ay olmağımız lazımdır. Ən az ki, bu bizə digər, yəni kariyera tarixçəmizə mənfi təsir göstərməsin. Mənfi nüans kimi qeyd olunmasın. Bəli, bu önəmli məsələdir. Çünki mənfi qiymətləndirilir bu işə götürülənlər tərəfindən. Ona görə də buna da diqqət etməyimiz lazımdır ki, yəni, araşdırmaq lazım ki, mən bu şirkətdə buna görə çalışmaq istəyirəm və əsaslandırmaq lazım. Çünki işə götürənlərdə də müsahibə zamanında bu qeyd olunur. Və bir digər məqam isə bu yanlış, mən bir tendensiyada müşahidə edirik ki, misal üçün, onlar CV göndərirlər və ya hansısa müsahibələrdə iştirak edirlər, amma oturub gözləyirlər, belə olur desək. Belə olmamalıdır. Yəni, artıq kifayət qədər imkanlar, şərait var deyə, bu hansısa bir şirkətə öz xidmətlərini təklif edə bilər. Yəni, bu sadəcə təcrübə prosesi ilə ola bilər. Çünki bir müsbət tendensiya da var ki, məsəl üçün, şirkətlərdə təcrübə edən şəxslər elə bir müddət sonra orada elə işə də başlayırlar və ya başqa bir şirkətə keçmiş olurlar. Çünki kariyera ancaq təcrübədir. Bizdən ən çox nə istəyirlər? Ən çox problemlərdir, iş təcrübəsi istəyirlər. Bunun da ən ideal yoludur ki, o şirkətlərdə ödənişli və ödənişsiz təcrübə proqramlarında olmaq təcrübə xatirinə deyil. Yəni, yenə də məqsədli bir şəkildə ixtisasımıza uyğun və ixtisasımıza yaxın. Bunu etsək, bunları etsək çox uğurlu olaraq, çünki bunlar incə nüansları diqqətən qaçırırıq. Düzdür, indi çoxlarının məlumatı yoxdur, maariflənd şərəti yaradırsınız. Təşəkkür edirik. Orxan bəy, dediniz, həllər həssas və vacib idi, amma yəqin bir çox həm də belə bir sadə sualın cavabını gəzdir. Xüsusən də iş axtaranlar. İş harda axtarmalıyıq? Bayaq qeyd elədim sosial şəbəkə məsələsini. Yəni, əlaqələrin qurulması və ya ideal, məsələn üçün, son araşdırmalar da onu göstərir ki, bu bizim biraz hazırlığımızdır, belə deyək də, iş axtararkən özümüzü, potensialımızı göstərə biləcək və bizim oradakı şansımızı yüksəldə biləcək həllərdir. Amma sırf hansı qapıda, hansı platformada, harada biz daha işi tapma şansımızı yüksəldə bilərik? Bayaq əslində mən qeyd elədim, sadəcə üzərindən keçdim onu. Yəni, bunun üçün elan, vakansiya saytları var ki, məsəl üçün, orada qeyd olunur. Misal üçün, ən çox hansı sahələr tələbatlıdır, ümumiyyətlə, əmək bazarının şəraitində orada izləmək olar, baxmaq olar. Ancaq mən digər dediyim məqam, əsas qeyd elədiyim məqamlar isə, düşünürəm ki, onlar daha önəmli olar iş axtarma prosesindəki diqqət etsin, çünki bu uzun müddətli bir prosesdir eyni zamanda. Bəs vaxtı idarə eləməklə bağlı ən vacib deyəcəyiniz üç məqam məsəl üçün, nəyi yanlış eləyirik, nəyi düzətməliyik? İş axtarma prosesində əgər məsələ qısa müddətli bir, daha tez bir şəkildə axtarırlarsa, o zaman bir neçə məqam var ki, məsəl üçün, deyək ki, prosesləri, gedişatları bölmələriz lazımdır. Məsələn, bir yerə deyək ki, CV göndərirlər, müsahibəyə dəvət olundular. Burada artıq bir etap keçirilməlidir, bir gözləmək lazımdır. Bayaq dedim, şirkətləri araşdırmaq. Hər yerə yox, yəni lazım olan yerə, potensiallarına uyğun bir yerdə. Hətta yaxşı olar ki, məsləhətləşmə aparsınlar, məsəl üçün, LinkedIn-də və ya sosial şəbəkələrdə o şirkətlərdə işləyən şəxslərlə ünsiyyət qursunlar. Bu şəkildə olsa da yaxşı olar, amma zaman idarətmə məsələsində xüsusi bir düzü tövsiyə edəcəyim bir şey yoxdur zaman idarətməsi. Çünki, belə deyim, məsələyə nə qədər geniş baxa bilsək, nə qədər
bayaq da söylediğim, qeyd elədiyim kimi uzun müddətli baxsaq, perspektiv olaraq, çünki kariyera o sistemə daxil oluruq da, o qədər effektiv olar, nəinki qısa müddətli. Təşəkkür edirik Orxan bəy. Kariyera mütəxəssisi Orxan Mahmudov bizim qonağımız idi. Sizə də uğurlar arzulayıram. Təşəkkür edirəm, çox sağ olun. Uşaqlananlara da arzuladıqları işi tapmağa arzu edirik. İnşallah heç belə bir ehtiyacınız da olmasın. Ki, işler olmasın, axtarmasınlar, necə? Hə, yəni işinizdən o qədər məmnun olasınız ki, onu dəyişmək və yaxud da iş axtarmaq kimi bir ehtiyacı da sizi narahat etməsin.